Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Moskvada gecə saatlarında nə baş verir? 9 hərbi təyyarə uçdu. Rusiyanın paytaxtı Moskvada hazırda hərbi təyyarələr uçur. Oxu24.com xəbər verir ki, sosial şəbəkələrin Rusiya segmentində yayımlanan məlumatlara görə, son saat yarım ərzində Moskvaya doğru 9-cu Rusiya hərbi təyyarəsi uçub. İstifadəçilər Moskvaya hərbi təyyarələrin aktiv hərəkətinə diqqət çəkiblər. O cümlədən Müdafiə Nazirliyi üçün istehsal edilmiş sonuncu TU-154M RA optik elektron kəşfiyyat üçün kəşfiyyat təyyarəsi Moskvaya doğru uçub. Moskvada gərginliyin nə ilə bağlı olduğu açıqlanmayıb. Qeyd edək ki, bugün Kremlə dronlarla hücum olub. Rusiya tərəfi hücumlarda Ukraynanı ittiham edib. Ukrayna tərəfi isə hücumlarda onların əlinin olmadığını bildirib.